Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Milli Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050 662 6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz və böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə qurtula bilərsiniz. Keçid edək tibb xəbərlərimizə. Klinik tibbi mərkəzin mətbuat xidməti bu ay zəhərlənmələrlə bağlı açıqlama yayıb. Baxaq görək, kim qidalardan, kim ilan zəhərindən və digər kimyəvi məhsullardan zəhərlənib. Bu arada çalışın, ehtiyatlı olun, çünki zəhərlənmələr ən çox yayda qeydə alınır. 2024-cü il iyul ayı ərzində kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə zəhərlənmə səbəbi ilə 74 nəfər qəbul edilib. Şöbəyə qəbul edilən xəstələrdən 32 nəfər dərmandan, 22-si sirkə turşusundan, 2-si kimyəvi maddələrdən, 2-si fosfor üzvü birləşmələrdən, 1 nəfər qidadan zəhərlənən şəxslərdir. Həmçinin 7 nəfər allergik reaksiya, 6 nəfər ilan sancması, 2 nəfər anafilaksiya səbəbi ilə şöbəyə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq zəhərlənən şəxslərdən 5-i, 4 nəfər kişi, 1 nəfər qadın olmaqla dünyasını dəyişib. Ölüm halları sirkə turşusu zəhərlənməsindən qeydə alınıb. Elə bir dövrə gəlib çatmışıq ki, sadəcə bizi narahat edən problemləri, simptomları kompüterdə mövcud olan süni intellekt proqramlarına yazmaqla hansı xəstəlikdən əziyyət çəkmə ehtimalımız var sualının cavabını alırıq. Görəsən, nə vaxtsa süni intellekt həkimləri əvəz eləyə bilərmi? Amma maraqlısı bundadır ki, bütün süni intellekt proqramları nəhayətdə mütləq həkimə görünün kimi məsləhət də verir. Maraqlıdır, süni intellektdən istifadə etmisinizmi və bununla da hansısa xəstəliyiniz üzə çıxıbmı? Bizim isə xəbərimiz autizm uşaqları ilə bağlıdır və müxtəlif məlumatlar nəticəsində autizm uşaqları artıq çox əvvəldən müəyyən etmək mümkün olacaq Rusiyalı və Çin alimlərinin birlikdə tədqiqatı haqqında sujetimizə baxaq. Süni intellekt autizm spektrinin pozuntularının elektroensefaloqramma məlumatlarından istifadə edərək 95% dəqiqliklə aşkar etmək mümkün olub. Ağıllı neyron şəbəkəsi dəqiqliklə sağlam və xəstə uşaqların beyin fəaliyyəti haqqında məlumatları normal və patologiya olanlara ayırıb. Rus və Çin alimlərinin birgə təcrübəsi göstərib ki, neyron şəbəkə autizmi 95% dəqiqliklə tanımaqla yanaşı, faktiki olaraq heç bir yanlış məlumat verməyib, yəni sağlam uşaqları xəstə kateqoriyasına aid etməyib. Alimlər xüsusilə vurğuluyor ki, sağlam uşaqlarla autizmli xəstələr arasında ən böyük fərqlər beynin ön hissəsinin birləşmələrində müşahidə edilib. Sindrom olanlarda bu əlaqələr normalda daha zəif olur. Ona görə də biz autizm spektrinin pozuntularının diaqnostikası zamanı frontal lobdan alınan elektroensefaloqramma məlumatlarına daha çox diqqət yetirməyi təklif edirik. Gələcəkdə təklif etdiyimiz yanaşma autizm spektrinin pozuntularını daha erkən mərhələlərdə müəyyən etməyə kömək edəcək deyə layihə rəhbəri fizika-riyaziyyat elmləri doktoru Aleksandr Xramov vurğulayıb. Fıstıq allergiyası olanlara şad xəbərim var. Artıq bu allergiyanın tamamilə aradan qaldırılması üçün alimlər nəhayət ki, çarəni tapdılar. Birlikdə baxaq. Qida allergiyasının müalicəsində perspektivli inkişaf bu, dünyada ilk dəfə həyata keçiriləcək. Dünyanın bir çox bölgəsində görülən fıstıq allergiyasının müalicəsi üçün ilk dəfə olaraq Avstraliyada körpələrə ağızdan immun gücləndirici müalicə tətbiq olunacaq. Məlumata görə fıstıqlara qarşı immun gücləndirici oral müalicə ölkədə ilkin səhiyyə xidmətinə daxil edilib. Avstraliyanın Milli Allergiya Ekspertizası Mərkəzi və 5 ştatda 10 uşaq xəstəxanası ilə birgə hazırlanan proqram fıstıq allergiyası diaqnozu qoyulmuş və xəstəxanalardan birində müalicə alan 12 aylıqdan kiçik körpələrə tətbiq ediləcək. Müalicə çərçivəsində körpələrə fıstıq tozunun digər qidalarda qarışdırılaraq məhdud miqdarda verilməsi və zamanla bu miqdarın artırılması planlaşdırılır. Bəzi körpələrdə allergik reaksiyalar kimi yan təsirlərin ola biləcəyi bildirilib. Lakin yan təsirlər bu yaş qrupunda olanlar üçün müalicə tələb etmir. Bundan əlavə körpələrin müalicəsi tamamlandıqdan sonra ediləcək qida allergiyası testi müalicənin müvəffəqiyyətli olub-olmadığını göstərəcək. 12 ay ərzində ediləcək rutin yoxlamalar isə insanın həyat keyfiyyətinin və uzun müddətli nəticələrin qiymətləndirilməsinə kömək edəcək. Qalaktikanı fəth etməyə çalışan insan hələ də öz
bədənini, öz orqanizmini sonuna kimi dərk etməyib, anlamayıb. Nə qədər möhtəşəm, ali olduğumuzu iddia eləsək də, bizi yaradan o qədər unikal və mükəmməl xəlq edib ki, hələ də bədənimizdə müəyyən orqanların necə işlədiyini və orada nə proseslər baş verdiyini tam bilmirik. Alimlər müəyyən edib ki, insanın beyni yatanda, sən demə, bir tərəfdən oyaq qalırmış və əksinə, yuxudan duranda, oyananda beyninin bir tərəfi dincəlirmiş. Bu yeni kəşf bizə hansı maraqlı yeni tədqiqatlar gətirəcək bilmirəm, amma istənilən halda insanın özünü və bədənini dərk etməsi onun aliliyə çatmağa yolunda böyük bir məsafə qət etməsidir. Beynimizdə elə bir hissə var ki, biz oyaq olanda yatır, gecə yuxuya gedəndə isə oyaq olur. Alimlərin siçanlar üzərində apardığı bu araşdırma Nature Neuroscience jurnalında dərc olunub. Orqanın 10 müxtəlif nahiyəsində nazik elektrodlar yerləşdirilib və beyin dalğasının gərginliyi qeydə alınıb. Bir neçə ay ərzində bu şəkildə toplanan məlumatlar daha sonra yuxu və oyaqlığı ayırd edən suni neyron şəbəkəsinə köçürülüb. Alimlər qeyd edib ki, model beyin nahiyəsinin bir neçə millisaniyə ərzində oyandığını, beynin qalan hissəsinin isə yatdığını göstərib və əksinə, beyin yuxuda olarkən oyandığı aşkarlanıb. Nəticələrin insanlara da aid olub-olmaması ilə bağlı tədqiqatlara başlanılıb. İşığı yanlı qoyub yatanlara pis xəbərim var. Alimlər müəyyən edib ki, bu insan orqanizminə kifayət qədər zərərli bir nəsnədir. Ona görə də qaranlıqda yatmağı alışsanız daha yaxşı olar. İşıqları yandırıb yatmaq sağlamlıq üçün zərərlidir. İşıq melatonin hormonunun istehsalını pozur, yuxunun keyfiyyətinin pisləşməsinə səbəb olur və bu orqanizmdə bir çox prosesləri pozur. Qaranlıqda yuxuya getmək və oyanmaq da daxil olmaqla bir çox bioloji funksiyaları tənzimləyən melatonin hormonunun istehsalını stimullaşdırır. İşığı yandırmaq isə əksinə melatonin istehsalı pozulur. Bu hormonun səviyyəsi gecə saat 2-4 arasında yüksəlir və səhər saat 8-9-da tədricən azalır. İşıq bu prosesləri bloklayır, bu da yuxu cədvəlini pozur və gecə yuxusuzluğuna səbəb olur. Mütəxəssislər hər gün həftə sonları da daxil olmaqla eyni vaxtda yatıb və oyanmağı, yataq otağının tamamilə qaranlıq olmasını və elektron cihazları yatmazdan əvvəl özünüzdən uzaqlaşdırmağı məsləhət görür. Yəqin ki, hər birinizdə, xüsusilə də yay aylarında gözün önündə qara nöqtələr görünüb. Bu nöqtələr nəyə görədir? Səbəbi təzyiqdir, yoxsa hansısa başqa xəstəliklərin simptomudur? Bu sualın cavabını isə mütəxəssisdən dinləyək. Gözdə uçuşan qara nöqtələr ciddi xəstəliklərin səbəbi ola bilər. Daha çox yaşlı insanlar bundan şikayət edir, çünki göz hərəkət etdikcə bu narahatlığa səbəb olur. Bəs uçuşan qara nöqtələr nədən yaranır? Bu məsələ ilə bağlı STV xəbərin qonağı olan bioloji təbabət klinikasının oftalmoloqu Kəmalə Mustafayeva danışıb. Görmə sahəsində olan uçan nöqtələr müxtəlif səbəblərdən yaranır. Bildiyimiz kimi bizim gözümüzdə şüşəvari cisim dediyimiz qatı, jelə bənzər struktur vardır. Həmin bu şüşəvari cisim yaş artdıqca jelə formasından çevrilir və həmin şüşəvari cisimdən müəyyən parçalar, hissələr ayrılmağa başlayır. Və bu da bizim göz önümüzdə qara uçan nöqtələr kimi görünür. Biz gözümüzü hərəkət etdirdikcə, qara nöqtələr də gözümüzlə birgə hərəkət edir. Daha çox pasiyentlər ağ fona baxdıqda, yaxud da səmaya baxan zaman bu uçan nöqtələri daha çox hiss edirlər. Əslində, bunlar zərərsizdir və heç bir müalicə tələb etmir. Çünki zamanla bizim beynimiz buna öyrəşir və pasiyentlər artıq qara nöqtələri görmədiklərini qeyd edirlər. Lakin hər zaman bu uçan nöqtələr zərərsiz və fəsadsız keçmir. Bəzən də bu ciddi xəstəliklərin xəbərçisi ola bilər. Belə ki, bizim gözümüzdə olan torlu qişanın qatlarının ayrılması, yaxud da ki, torlu qişada yırtıqlar olan zamanda həmin bu görmə sahəsində qara nöqtələr yarana bilər. Əgər bu yaşa bağlı dəyişikliklərlə bağlıdırsa, qeyd etdiyim kimi bu heç bir müalicə tələb etmir. Yox, əgər bu torlu qişada olan qatların ayrılması, yaxud da ki, torlu qişadakı yırtıqla bağlıdırsa, bu zaman təcili lazer müalicəsi yaxud da ki, cərrahi əməliyyat aparılmalıdır. Bu kimi şikayətləri olan xəstələrə həkim müayinəsindən keçmək tövsiyə edilir deyə oftalmoloq Kəmalə Mustafayeva bildirib.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha maraqlı tibb məlumatları üçün isə sağlamolun.az saytına daxil olub xəbərləri oxuya bilərsiniz. Mən isə xatırladım ki, hər zaman olduğu kimi xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.